الله أكبر الله أكبر. Din həqiqətdir, ədalətdir. Dində həqiqət var və ədalət var. Bəlkə də bu sözlər çoxlarına adi və bəsit görünə bilər. Amma gənclərimizin dinə meylliyi artıq bir olay olaraq təsdiqlənir. Süjetimizin qəhrəmanı Hacı İsmail dinə inanclara 10 yaşından qatılıb. 10 yaşımda artıq dinə münasibət bəsləmişəm. Mənim babam mənə dinə gəlməyimdə vəsilə olub. Artıq dediyim kimi 10 yaşımdan babamla mən öz evimizin ətrafında ardısa 100 metr məsafədə olan məscidə gedirdi. Əlbəttə ki, mən həmin vaxtda din haqqında, Allah-u Teala haqqında, Peyğəmbərimiz haqqında heç bir şüuru şəkildə qavramırdım. Ancaq mən bir növ vərdiş kimi məscidə gündə mütəmədə olaraq babamla birlikdə gedib gəlirdim və onun mənə göstərişi nəticəsində mən dinə münasibət bəsləyirdim. Ancaq vaxt ötdü, artıq mənim illər keçdi və 15 yaşımda artıq mən müstəqil şəkildə öz dini qaydaları öyrəndim və dinə münasibətim dəyişdi. Artıq bu vərdiş kimi yox, ürəyimdə ardısı bir sevgi formalaşdırmışdı və artıq babamın təkidi ilə yox, artıq öz ürəyimin səsinə qulaq asaraq mən öz istəyimlə məscidlərə gedib dini ibadətlərimin borcunu yerinə yetirirdim. Bu gün Azərbaycanda əksər valideynlər övladını yad ünsürlərdən, pis təməllü cəryanlardan qorumaq üçün onları erkən yaşlarından İslam'a qovuşdurmağa səy göstərir. Kiçik övladım mənlə artıq məscidlərə gedir. Öz qismən tam şəkildə olmasa namaz qılır. Hələ ki, yaşı düşmədiyi üçün oruca özüm istəmirəm qoyum, ancaq inşallah vaxt ötdüyücə buna da özümü cəlb eləyəcəm, oruç tutsun, namazların vaxtı vaxtında qılsın. Onun beyninə, şuuruna artıq bu formalaşım, bunu istəyirəm ki, formalaşsın. Din hər cəhətdən bunda olsun. Bundan əlavə, cəmiyyətdə baş verən, olaylarla razılaşmayan İsmail vəziyyətdən çıxış yolunu dinə sığınmaqda görür. Digər həmsöhbətimiz, Dalğa Gənclər Təşkilatının sədri Vəfa Cəfərov isə əks fikirdədir. İsmaildən fərqli olaraq, onun təmsil etdiyi qurumun üzvləri cəmiyyətə etirazlarını tamam fərqli formada nümayiş etdirirlər. Nəyəsə başa düşüb, anlayıb, özü orada tapmaq hər insanda bir başqa cürdür. Bizim Dalğa Gənclər Hərəkatına gələn uşaqlar məhz birinci gələndə çox radikal olurlar məsələn. Sonra isə artıq bizim aramızda assimilasiya olandan sonra artıq şüurlu sürətdə başa düşürlər və bununla əlaqədar hansısa addımlar atmağa başlayırlar. Məsələn, Dalğa Gənclər Hərəkatı 3 istiqamətdə işləyir. Birinci evolyusiya, ikinci ictimaiyyətə öz münasibətini, hansısa bir proseslərə münasibətini bildirmək, üçüncü sahə isə maariflənmək. Ekspertlərin fikrincə, bugün gənclərin kütləvi formada dinə üz tutmalarının həm obyektiv, həm də subyektiv səbəbləri var. Modernizm dövründən sonra insanların bir eksistensional böhranı yaranıb, vücudu böhranı yaranıb və insanlar öz kimliklərini axtarmağa başlayıblar. Mən kiməm, nə üçünəm, hardan gəlmişəm, hardayam, mövcudiyyətim nədir, necədir? Və bu postmodern dövrünün xüsusiyyətlərindən biridir ki, bir eksistensional böhran yaşanır, insanlar eksistensional böhranlarını ödəmək üçün inanca yönəlirlər. Bununla belə ekspertlər ölkədə gənclərin dinə axınının orta və yaxşı nəsil nümayəndələrindən çox olduğunu bildirir. Lakin dini etiqad və vicdan azadlıqları mərkəzinin sədri Hacı İlqar İbrahimoğlunun fikrincə, digər ölkələrlə müqayisədə dini inanclara qayıdış o qədər də ürək açan deyil. Azərbaycanda bizim araşdırmalarımız onu göstərir ki, bu gün 100 adamdan biri getmir məkidəyə, kilsəyə, sinagoga. Həftədə bir dəfə. Və bu ciddi rəqəmdir. Baxın, Azərbaycanda, Bakıda 3 milyonluq şəhər var. Cümə günləri məsciddə toplaşan insanların sayı 30 min deyil. Deyil 30 min. Bu bir göstəricidir ki, Azərbaycanda hələ dünya statistik rəqəmlərinə nisbətdə hətta ən aşağı sayılan Avropa ölkələrindən 30 dəfə aşağıdır vəziyyət. Araşdırmalar göstərir ki, müəyyən mənada bu təzahürlər İslam'a meyilliyin artmasına səbəb olub. Digər tərəfdən isə əxlaqı, etiqadı, dözümlülüyü, ədaləti əsas meyər seçən İslam insanları özünə cəlb edir.